В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Respublika rəhbəri Sergey Melikov aktual məsələlərə həsr olunmuş iclasda ötən həftə Millətlərarası Münasibətlər Şurasının iclası zamanı dövlət başçısı Şimali Qafqaz nümayəndələrinin xüsusi hərbi əməliyyat zamanı hərbi borcunu yerinə yetirməsini yüksək qiymətləndirdi, dedi. Чем сложнее обстановка, чем труднее времена, тем больше консолидация и мощнее сплоченность всех народов, которые присутствуют сегодня на территории Российской Федерации. И действительно, я уже беру на себя такую смелость сказать, что для нашей многонациональной страны любой конфликт является отечественным. Тогда, когда он затрагивает интересы страны. Потому что все думают о единстве, о целостности и о безопасности всего Отечества. Сергей Меликев актуал мәсәләләрә әсер olmuş иҗласта билдирип ки, Махачкала агломерациясының баш планы Дагыстанның пайтахты ва Каспийскдә шәһәр салма потенциалының артым нөкәләренә ва шәфаф тикенти кагыйдаларын мөәйен итмәгә имкан бирәчәк. Республика рәһбәре кайд итеп ки, баш план тәртип эдиләркән хакимият органнары илә йерли эш адамлары, иҗтимаи фәаллар ва шәһәр фәаллары илә каршылыклы әлагәдә булмак лазымдыр ва әсас мәксәт баш план хәзерләмәк түгел, аны һаята кечермәктер. Region rəhbəri qeyd edib ki, tikilməkdə olan obyektlərin sayının artması, sosial obyektlərin əsaslı təmiri istənilən qanun pozuntusuna qarşı etibarlı alətlər tələb edir. Sergey Melikov dövlət satın almaları sahəsində dövlət orqanlarının işinin təkmilləşdirilməsi zəruriyyətini açıqladı. Onun xahişi ilə Federal Antimonopol Xidmətində hökumət nümayəndələri üçün satın alma prosesinin təşkilinə ən müasir yanaşmaların öyrənilməsi üzrə seminar təşkil olunacaq. Sergey Melikovun keçirdiyi Respublika Hərbi Xidmətə Çağırış Komissiyasının və Müqaviləli Xidmətə Seçimin Təşkilinə Məsul İşçi Qrupunun iclasında Dağıstanın Hərbi Komissarı Dayit Bəy Mustafayev yaz çağırış kampaniyasının gedişi barədə məruzə ilə çıxış edib, onun sözləri ilə iş müəyyən edilmiş cədvələ uyğun olaraq ştat rejimində aparılır. Respublika rəhbəri Rəsul Həmzətovun anadan olmasının 100 illiyinin bayram edilməsi üzrə təşkili komitənin növbəti müşavirəsini keçirib. Gündəliyə xalq şairinin xatirəsinə həsr olunmuş təntənəli tədbirlərin respublikada və onun hüdudlarından kənarda keçirilməsi, kitab sərgiləri, şairin həyat və yaradıcılığından bəhs edəcək sənədli filmin çəkilişi məsələləri daxil idi. Respublikanın təhsil müəssisələrində son zəng çalınır. Məktəb həyatımızda böyük əhəmiyyət kəsb edir, çünki burada biz bilik əldə etməyi, işləməyi və dostluq etməyi öyrənirik. Sentimental əhval-ruhiyyədə hər birimiz məktəb illərini, müəllimləri və sinif yoldaşlarını xatırlayır. Məktəb məzunlara özlərinə inanmağı, qarşısına layiqli məqsədlər qoymağı və onlara nail olmağı tövsiyə edir. Müəllimlər isə əmindirlər ki, məzunlar həyatda öz yollarını tapacaq, Respublikanın ölkənin həyatında çoxlu maraqlı məqamlarla fərqlənəcəklər. Dağıstanda 11 minə yaxın məzun üçün son zəng çalınacaq. Məzunlar bayramı bütün rayonlarda keçirilir. Fərqlənən şagirdlərə diplom və tərifnamələr təqdim olunur. Doğulduğu Xasavyurtdakı 3 saylı gimnaziyada Dağıstan Respublikası Xalq Yığıncağının Vahid Rusiya fraksiyasından olan deputat Rizvan Goloyev məzunlar qarşısında çıxış edərək onlara həyatın yeni mərhələsində uğurlar arzulayıb. Xalq Yığıncağının deputatı İmran Avayev Mahaçqala şəhərində yetim və valideyn himayəsindən məhrum qalmış uşaqlar üçün internat məktəbində olub burada son zəngə həsr olunmuş təntənəli yığıncaqda iştirak edib. Xalq Yığıncağının Təhsil və Elm Komitəsinin sədri Yelena Pavlyuchenko Süleyman Stal rayonunda Birincilər Hərəkatı Uşaq və Gənclər Hərəkatının iştirakçılarına Rusiya Federasiyası vətəndaşının pasportlarının təntənəli təqdimat mərasimində iştirak edib. Biz Rusiya vətəndaşlarıyıq. Ümum Rusiya kampaniyası çərçivəsində 13 məktəbliyə Rusiya Federasiyası vətəndaşının şəxsiyyətini təsdiqləyən sənəd təqdim olunub.
Dağıstan Dövlət Universitetində Koordinasiya Mərkəzi Mühasi Rusiyada Millətlərarası və Dinlərarası Münasibətlər mövzusuna yönəlmiş ixtisası artırma proqramına başlanıb. Qeyd olunur ki, kurslar dövlət qurumlarının bələdiyyələrin əməkdaşları, millətlərarası və konfessiyalararası münasibətlər sahəsində çalışan pedagoji və inzibati heyət üçün nəzərdə tutulub. Bir qədər əvvəl Mingəçevir şəhərində Rusiya və Azərbaycan gənclərinin 3-cü təşəbbüs forumu keçirilib. Tədbirdə Rusiya və Azərbaycandan həm gənclər icmalarını, həm də elmi-ictimai təşkilatları, gənclərlə iş üzrə şöbələri təmsil edən 100-dən çox nümayəndə iştirak edib. Rusiyadan gedən nümayəndə heyətinə Dağıstan Respublikasının gəncləri də daxil idi. Forumda Rusiya nümayəndə heyəti gənclərin təşəbbüslərinin dəstəklənməsi və vətənpərvərlik tərbiyəsinin inkişafına yönəlmiş layihə və tədbirlər təqdim edib. Müzakirə görüşlərində gənclər siyasətinin müasir nəslin müasir tələblərinə və müasir gündəmə uyğun inkişafı ilə bağlı vəzifələr müzakirə olunub. Forum iştirakçıları üçün təcrübə mübadiləsi və yeni biliklər əldə etmək, habelə Rusiya və Azərbaycan Respublikası gənclər arasında əlaqələrin möhkəmləndirilməsi üzrə birgə layihələri müzakirə etmək imkanı verdi. Tədbirdə gələcək mədəni mübadilə, vahid dəyər bazasının formalaşdırılması və iki ölkə arasında əməkdaşlığın genişləndirilməsi haqqında saziş imzalanıb. Azərbaycanın ümummilli lideri Heydər Əliyevin 100 illik yubileyi ilində keçirildiyi üçün forum xüsusi əhəmiyyət kəsb edir. Hər il may ayının son cümə günü Vahid Rusiya Partiyasının Savadlı İstihlakçı Məktəbi layihəsi çərçivəsində Beynəlxalq Qonşular Günü Dostluq və Mehriban Qonşuluğu qeyd etmək üçün yaxşı ənənəyə çevrilir. Bu il tədbir mayın 26-sına planlaşdırılıb. Bayramın təşkilatçıları günü Mehriban Qonşuluq münasibətlərinin formalaşmasına, mənzil-kommunal təsərrüfatı problemlərinin həllində kommunal istihlakçıların fəallığının artırılmasına, çox mənzilli evlər üzrə kollektiv qərarların qəbuluna, qonşuların cəlb edilməsinə və mənzillə əlaqədar digər idarə və təşkilatların fəaliyyətinin intensivləşdirilməsinə həsr etməyi nəzərdə tuturlar. Gözlənilir ki, həmən gün Respublikanın şəhərlərində partiyanın regional icraiyyə komitəsi və mənzil müfəttişliyinin, icra edici şirkətlərin və mənzil mülkiyyətçiləri cəmiyyətinin, şəhər icra hakimiyyəti orqanlarının, deputatların, ictimai təşkilatlar və Respublika sakinlərinin iştirakı ilə evləri idarə etmək üçün qonşularla ünsiyyət platformaları təşkil olunacaq. 2023-cü il may ayının 15-dən 21-ədək Dağıstan ərazisində 33 ağır yol qəzası qeydə alınıb. Nəticədə 10 nəfər ölüb. Ölənlər arasında bir uşaq olub. 42 nəfər yaralanıb, 3 uşaq xəsarət alıb. Sabah may ayının 24-də Mahaçqalada Rusiya Mənim Tariximdir muzeyində Rəsul Həmzətov ili çərçivəsində Rusiya Jurnalistlər İttifaqının İnforum intensiv təlim kursu keçiriləcək. Forumda Dağıstanın rəhbəri Sergey Melikov, Rusiya Jurnalistlər İttifaqının sədri Vladimir Solovyov iştirak edəcəklər. Maarifləndirici seminarın proqramına ustad dərsləri, layihə işlərinin təhlili, mühazirələr və müzakirələr daxildir. Onları jurnalistika sahəsində aparıcı məruzəçilər keçirəcəklər. Mütəxəssislər müasir regional jurnalistikanın inkişafı istiqamətində təcrübə mübadiləsi aparacaq, bu sahədə problemli məsələləri qaldıracaq, onların həlli mexanizmlərini birgə işləyib hazırlayacaqlar. Tədbirin əsas mövzuları arasında informasiya təhlükəsizliyinin təmin edilməsi və mövcud reallıqlarda Rusiya mediasının səmərəliliyinin artırılması məsələsi vardır. Siz xəbərlər buraxılışını dinlədiniz.